Şamaxıda ikinci üzüm və şərab festivalı başlayıb. Festival rayonun Mesəli kəndində təşkil olunub. İki gün davam edəcək festivalda iştirakçıları nələr gözləyir? Bu barədə ətraflı əməkdaşımız Ayşən Cümşüdova bizimlə birbaşa bağlantıda məlumat verəcək. Hər vaxtın xeyir Ayşən, festival necə keçir? Buyur, söz səndədir. Bir daha sizi Şamaxıdan salamlayırım. Bəli, Şamaxıda sizin de qeyd etdiyiniz kimi artık uzun bir fasilədən sonra ikinci dəfə Üzüm və Şərab Festivalına start verildi. Elə kadrlardan da göründüyü kimi burada çok gözəl, rəngarəng bir ab hava bayram əhval ruhiyyəsi var. Uzun zamandan sonra, 4 ildir bir fasilədən sonra insanların bura axını olduqca çoxdur. Həm burada bölgələrimizdən, həm də xaricdən müxtəlif üzüm növləri, eyni zamanda üzüm təmlarından hazırlanmış şəraplar da var. Eyni zamanda burada gözəl festival çərçivəsində kompozisiyalar təşkil olunub. Onu sizlərə təqdim edirik. Qeyd edərdim ki, xüsusilə xarici qonaqlar üstünlük təşkil edir. Əlbəttə ki, festivalın məqsədi yerli üzüm və şərab istehsalının təşviqi, şərab məhsulunun ixrac potensialının artırılması, Azərbaycanda üzümçülük və şərab istehsalı tarixinin və bu sahədə görülən işlərin geniş ictimaiyyətə çatdırılmasıdır. Bəli, bu rəngarəng kadrları görürsünüz. Festival öz ab havası ilə davam edir. Every day I'm shuffling. Onu da diqqətinizə çatdırım ki, Azərbaycan 20 ölkənin şərab marşrutu özündə birləşdirən Avropa Şurası və Avropa Mədəni Marşrutlar İnstitutu tərəfindən təşkil olunan bu maddi və qeyri-maddi şərabçılıq mədəni marşrutunun üzvüdür artıq və bu bugün keçirilən festival da bu baxımdan öz sözlü deyil. Bəli, hələ ki bizim sizə festivaldan çatdırmaq istədiklərimiz bu qədərdir. Qarşıdakı buraxışlarımızda daha rəngarəng görüntüləri sizlərə təqdim etməyə çalışacağıq. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirəm Ayşə. Bakının